Allah veriyor terane Elüset kızı. Aktarırım oğlum. Hümmetli Fəzli Əliyar oğlunu. Oğlum 2020 yılın Mart ayında işləmə adıyla Moskvaya getdi. 2021 yıl oktyabr ayında bizim uşaq oğlumla əlaqəmiz tamam kəsildi. Fəzli orada Tatiana adlı bir qadınla tanış olmuşdu və onunla da yaşayırdı. Fəzli lalə kimi, lalə qızımı kimə dəyişim? Bax, mən sənə bir şey deyim Lalə, onun gözlərindən görürəm ki, o geri qaydan deyil. Bax, bunun gözlərindən mən görürəm ki, həyat yoldaşım, ondan əlini üz. Axtarma Lalə onu. Siz əsil anasınız, siz əsil anasınız, siz övladlarınızı zəhmətlə böyütmüşsünüz. Ar olsun o övladlara ki, sizin kimi valideynlərin qiymətini bilmir.